Xətai rayonu 8 noyabr prospekti məktəbə 8 noyabr prospektinə, burada maşın yoludur, çıxır prospektinə çox yaxın bir yerdə qoşa daşla tikilmiş monolit, mərtəbə arası beton, yəni monolit 2 mərtəbəli ev satışa çıxıb. Evin deməli 2 mərtəbəli ev aşağı hissəsi girişi ayrıdır, bir maşın girən həyəti var, yuxarı hissəsinə çıxış ayrıdır. 7 otaqdan ibarətdir. Aşağı mərtəbədə hazırda 450 manata kirayə qalırlar. Hazırda birinci mərtəbədə girişdə böyük otaqdayıq. ...12 kvadrat mətbəxidir. Deməli, söhbət birinci mərtəbədən gedir. Deməli, birinci mərtəbədə 3 otaq, geniş 3 otaq vardı. Pəncərələr də işıqlı. Tam təmirli vəziyyətdə. Tam təmirli vəziyyətdə. Mərtəbə arası monolit betondur. 3 otaq. Bu ikinci mərtəbəsidir evin. Burada balkondur, böyük. Evin qabağında saxlamağa maşın yeri var. Yuxarı mərtəbədə 4 otağımız var. Təmiri yarımçıq vəziyyətdə. Yəni yerə laminat vurulmalıdır, böyük otaqlardır. Böyük mətbəxdir, yəni də hardasa bir 14 kvadrat mətbəxdir. Ev qoşa daşla tikilib. ...200 kvadrat evin aşağılı yuxarılı sahəsidir. Sənəd evə qeydiyyatdır. Qiymət elanın üzərində yazılacaq. Yola, məktəbə çox yaxındır. Şəhərə 10 dəqiqəlik